İsrailin Təlaviv şəhərində yerləşən Ben Gurion beynəlxalq hava limanından uçuşlar dayandırılıb. Bu barədə Tas Kan dövlət radio stansiyasına istinadla məlumat yayıb. Hava limanında uçuşlar dayandırılıb, təyyarələr havada eniş üçün gözləyir deyə məlumatda qeyd edilib. Xatırladaq ki, bundan əvvəl Hamasın hərbi qanadı hava limanının atəşə tutulduğunu elan edib. Hava limanının nümayəndələri hələlik bu məlumatı şərh etməyiblər.